Salam, hörmətli izləyicilər. 2021-ci ilin ilk buraxılışıyla sizin yüzunuza gəlmişəm. Ənənəyə sadiq qalaraq bir sıra məsələlərə qısa olaraq diqqət edəcəyik, çalışacağıq, tez bir zamanda onları təhlil edəcəyik. Əlbəttə ki, ötən günün ən vacib hadisəsi oldu ki, Azərbaycan prezidenti İlham Əliyev bəyan etdi ki, əgə kimsə bundan sonra Azərbaycanı təqrir etməyə çalışsa, 44 günlük müharibə bunun yanında yalan olacaq. Bu açıq bir mesaj idi, tək Ermənistana yox. Ümumiyyətlə kiminsə beynində bundan sonra Azərbaycanı təqrir etmək niyyəti bəlkə də var idisə beynində, onlara açıq mesaj idi. Ermənistanda da yeni illə bağlı müraciətlər oldu. Nəyə görə müraciətlər deyirəm? Çünki Baş nazir Nikol Paşın yanla bərabər Baş nazir vəzifəsindən müxalifətin alternativ namizədliyi olan Vazgen Manukyan da müraciət etdi və Ermənistanın 4 telekanalı məhz Vazgen Manukyanın müraciətini yaymağa üstünlük verdi. Bununla bağlı Ermənistanda müxtəlif fikirlər oldu. Hətta Qağiq Çağurkyanın da nəzarətində olan Kentron telekanalı Vasqan Manukyanın yox, Nikol Paşinyanın müraciətinin yayıldı. Bir sözlə yenə də ara qarışdı. Vasqan Manukyanın müraciətini yayan telekanallar Robert Kaçeryanı və konkret olaraq Qarabağ klanının nəzarətində olan telekanallardır. Vasqan Manukyan yeni heç nə demədi. Ermənləri intiqama səsləndirdi. Hətta belə abstrakt, absurd ideyalar səsləndirdi ki, biz gələcəkdə gözəl olacağıq, qəşəng olacağıq. Bir sözlə, yəni Gəlmişi gözəl sözlər oldu, amma o sözlər real işlərlə heç vaxt öz təsdiqini tapa biləcək. Çünki Ermənistanın yeganə çıxış yolu Azərbaycanla və Türkiyə ilə qonşuları ilə münasibətləri düzəltməkdir. Bunu Vazgen Manukyan Erməni cəmiyyətinə demədi. Ermənistanın baş naziri Nikol Paşinyan da elədi. Əvvəla onu qeyd etdim ki, Nikol Paşinyanın müraciəti daha çox problemlərlə bağlı müraciətə oxşuyurdu. Nəinki yeni il təbrikinə Nikol Pashinyan bildirdi ki, 2021-ci ildə Erməni cəmiyyəti hər şeyi sıfırdan başlayacaq. Və həm də onu bildirdi ki, prioritet olaraq Ermənistanın xarici siyasətinin qarşısında duran əsas məsələ Dağlıq Qarabağın statusunun müəyyənləşdirilməsidir. Əlbəttə, əvvəlki kimi artıq Nikol Pashinyan müstəqillik haqqında danışmır. Yüksək müxtəriyət statusu haqqında danışmır. Sadəcə status haqqında danışır. Amma burada məsələn o biri tərəfi var. Əgər Söhbət statusdan gedirsə, əgər ermənilər belə status üzərində dayanırlarsa, buna xüsusi əhəmiyyət verirlərsə, azərbaycanlılar da Ermənistanda yaşayıb özləri kifayət qədər. 1988-ci ildə 250 minə yaxın azərbaycanlı oradan köçürülüb. 1948-53-cü illərdə 200 mindən çox azərbaycanlı Ermənistandan köçürülüb. O zaman onlara da Ermənistanda status verilməli idi. Və Burda çox yaxşı bir ədalətli variant var. Ermənistan hökuməti Ermənistanda Azərbaycanlılara hansı statusu verirlərsə, Dağlıq Qarabağda yaşayan Ermənlərə də Azərbaycan tərəfi o statusu verə bilər. Məsəl üçün, Ermənistan hökuməti Ermənistanda yaşayan Azərbaycanlılara müstəqillik statusu verərlərsə, o zaman Azərbaycan tərəfi də Qarabağda yaşayan Ermənlərə müstəqillik statusu verə bilər. Yox, əgər Ermənistan hökuməti Ermənistanda yaşayan Azərbaycanlılara, məsəl üçün, mədəni müxtədiyyət statusu verərlərsə, o zaman Azərbaycan tərəfi də Qarabağda yaşayan ayrı Ermənlərə mədəni müxtədiyyət statusu verə bilər. Yəni bu çox ədalətli variantdır. Amma Ermənlərin birtərəfli qaydada, hansızsa bir istək niyyət irəli sürməsi ki, "Yox, siz Qarabağda yaşayan Ermənlərə status verin." və bununla da məsələ bitsin. Bu ən azından ədalətsizlikdir. Bundan başqa, ötən gün sosial şəbəkədə belə videolar yayıldı ki, Xankəndində ermənilər o qurtdökünlük müharibə zamanı Azərbaycan əskərinin leş etdiyi ermənlərin ruhlarını yad etmək məqsədilə müxtəlif mərasimlər keçirdilər. Axşam vaxtı xafiya şallar buraxdılar və sadi və illəxər. Həmin mərasimdə önlə gedən insan Arayik Arutsyan idi. Arayik Arutsyan bu yaxınlara qədər Robert Kaseryanın klanından olan Vitali Balasyan tərəfindən faktiki olaraq devrilmişdi. Amma sonra Vitali Balasyan bəyanat idi və daşnaklar da ona qoşuldular ki, Arayik Arutsyan razılış məğrib pozub. Ötən gün axşam Xankənddə ermənlərin keçirdiyi mərasimlərə diqqət yetirsəsəz Görürsüz ki, orada Arayık Arutsyunyan var. Amma orada Vitali Balasenyen yoxdur. Heç bir kadrdır. Bu o deməkdir ki, Arayık Arutsyunyan Vitali Balasenyana qalib gəldi. Digər tərəfdən, onu da vurğulamaq lazımdır ki, əgər Vitali Balasenyen həmin tədbirlər zamanı görünmədsə, deməli Vitali Balasenyenin üçün qışda üç illik müharibədə Azərbaycan əskərinin leş etdiyi Ermənistan əskərlərinin ruqlarını yad etmək o qədər də vacib deyil. Vacib olan hakimiyyətdir. Və hakimiyyətdəki intriqalara görə Vitali Balasanyan o tədbirə gəlmədi. Araik Arutsyanla yan-yana dayanacaqdı deyə. Bu Vitali Balasanyanın iç yüzünü bir daha göstərir. Çünki Vitali Balasanyan 44 günlük müharibədə də görünmədi. Yalnız 44 günlük müharibə bitəndən sonra çıxdı ki, mən ermənlərin dövlətçiliyini müdafiə edirəm mən qəhrəmanam və mən filanam, mən beşməkənam. Qarabağdakı erməni terrorçularına gəldikdə, ötən gün çox maraqlı hadisələr baş verdi. Xankəndində yaşayan ermənilər gördülər ki, Şuşadan Azərbaycan əskərləri atəş açırdılar havaya və bununla da dünya azərbaycanlılarının həmrəyliyi gününü qeyd edirdilər. Müharibədə şəhid olmuş qardaşlarımızın ruhlarına öz ehtiramlarını bildirdilər. Bununla əlaqədar Xankənddə yaşayan ermənilər öz etirazlarını bildirirdilər ki, yox, Azərbaycanlılar özlərini nə sayırlar? Nəyə görə orada belə işlər görülür? Nəyə görə havaya güllə atəş açırlar? Bunun çox aydın cavabı var. Şuşaya onun sahibləri qayıdıb. Amma artıq indidəndir deyə olarkı 2021-ci ilin ən mühüm mesajına İlham Əliyev səslandırdı. Azərbaycanı kimsə təəkkür etməyə çalışsa, o 44 günlük müharibə yalan olacaq. Sağ olun, sağlamat qalın.